Dechet. Bütün Ivanovka ihlüpdir bu kanala izləmək üçün. Gəlin yaxını oturun. İkinci hissə başlanır ki, Mirlizovskiy balet deyirlər, kolxuzun sədri məktub yazır. Birinci dəfə kolxuzun sədri var imiş Aleksey Kozlovcev. O məktub yazdı. İndiki kimi çalışdı və çaşdı, amma poxa düşdü. Ona görə ki, o buxun içində bir qatıq var imiş. Oğatyk ki 1994-cü ildə Nikitini öldürübmüş. Axşam yeməyindən sonra o rəhmətə getdi. Ona görə ki, onun yeməyində zəhər olubmuş. Və elə o axşam Svetlana Barinova onun yanında oturulmuş. Və bir yerdə keyf elidilər. Mədəniyyət evində, hansı ki, orada klub adlandırırdılar. Elə o klubda mən 2005-ci ildə uşaqlara dərs verirdim. Piano və musiqi dərslərini keçirirdim. O uşaqların arasında bəlkə-həm də o həmin Yelena Marfina olmuşdu. Çoxlu uşaqlar olmuşdu, 16 il keçdi. Mən bütün onların adlarını yada sala bilmərəm, çətindir. Amma o dərsləri yaxşı xatırlayıram. Hər həftədə 2 dəfə Bakıya gedirdim və Ivanovskaya qayırdım. Ona görə ki, konservatoriyada işləyirdim və orada dərslərini studendlərə verirdim. Bir dəfə evə gələndə, his etdim ki, yaman poxu iyisi gəlir. Amma haradan başa düşə bilmirdim. Bütün otaqlarımı yudum, hər yerdə yoxladım, amma i necə gəlirdi, elə də davam olubmuş müsibət. Sonra mənim ailəm gəldilər Ivanovskaya və onlar da bu pok iyisini diqqətinə alıblar. Bu nə idi? Bir dənə balaca oğlan var idi. O məktəbdə oxuyurdu. O qona gəlmişdi. Gəldi və deyir: "Çocala, а что же так говном воняет?" Mən də deyirəm: "Да греши воняет. И найти не можем откуда." Podvalı da yoxladıq. Otaqları i xaladininin yanından gəlirdi. Bütün xaladinin iki yumuşuq bir yerdə. Sonra Grishka deyir: "Çıçılalı, bəs daldan baxmısınız?" Dedim: "Yox." Geldik xaladininin yanına və prodorazhatkadan çıxartdıq. Sonra xaladinin dolonə Grishka giribmiş. Və orada nə isə gördü qaşa kimi və barmağını ora soxdum. O motorun üstündə belə bir kasa kimi olur. Onun içində də pox olubmuş. Qrişka barmağını əyləmiş bir neçə saniyə və qışqırıbmış. Qavno, qavno. Bəs nə baş veribmiş bundan qabaxçadan? Mən Bakıya gedəndə evrə açarlarımı bir qonşuya verirdim. Oki, Gəlpəx hansının müdiri yox, o birsinə. Amma ikisi də o məktubu ki, kolxozun sədri Aleksey Kozlovcev Bakiyə Konservatoriyaya mənim atama və bəzi Bakıda tanılmış ailəsinlərinə yazmışdır. O məktuba qol çəkdilər. Harada yazılmışdır ki, mən pianiskayam və prostitutkayam. Elə o Marya Dmitriyevna da Xaladilnikin dalına, motorun üstündə dəmird çaşqıya. Harada ki, xaladilnik işləyəndə həmişə isti olur. Oralara da bişiklərin poxunu salıbmış və dəhşətli evini doldurmuş. İndi gələk Yelena Marfinaya. O qız Moskvada olur indi və görkəmli tanınmış prostitutka kimi işləyirmiş. Onun Amerikada bir Nyu Yorkun bankında 2 milyon dollar var. Və o tez-tez Amerikaya gəlir və Floridada kəif edir. O istəyir məhkəməyə şikayət eləsin. Biz hazırıq. Bütün onun şotları və fotoları bizdə varmış. Və biz bütün informasiyanı yığdıq. Ondan ibarət və onun rəfiqəsindən Nastya, hansı ki, Olga Jabina munisipalitetinin sədri kimi, Seylsovet Olga tanımışdı. O da o məktub haansiki konservatoriyaya göndərildi, gol çəkibmiş. Və gələn videolarda biz davamını da dağıtacağıq. Və Interpol vasitəsi ilə toplanmış sənədlərini sizə göstədərik. Hansılarda o foto var? Necə mənim evimdə indi fahişələr bəzi İsmaili sürücülərlə kimin arasında FSB agentləri var, görüşürlər və votka araq içirlər. Onların hamsının peçine odun salacağım.